Salam Kərəm müəllim, xoş gəlmisiniz. Xoş gördük. Sizi öz yeni, artıq yeniliyini itirən layihəmizdə görməyimizə çox şadıq. Kərəm müəllim, ilk sualımı sizə adınızla bağlı vermək istəyirəm. Çünki sizin adınızla bağlı bizim folklorumuzda, ədəbiyyatımızda, musiqimizdə çox maraqlı nümunələr var. Yanıq Kərəm, Əsli və Kərəm. Bəs bizim Kərəm hardadır? Mən əvvəla sizə təşəkkür edirəm, məni bu verilişə dəvət elədiniz. Bu veriliş mən baxıram, həmişə izləyirəm. Çox sevdiyim bir verilişdir. Bu hələ təzə verilişdir. Hələ bu köhnəlməyə çox uzun illər var. Köhnəlməyəcək inşallah. Qaldı mənim adım. Mənim adım təbii ki, indi bu Kərəm, yəni ki, kərəmli, rəhimli bir mənasını verir. Delər ki, mən Qazaxlıyam. Qazaxda da olduğu kimi deyirəm. Qazaxda da Qaçaq Kərəm olub. O vaxtlar mənim bir iki tay bacım var. Biz doğulanda mənim adımı qoyublar Kərəm, onun adını qoyublar Əsli. Sonra deyiblər, yox, Əsli qoymayaq da. Çünki Əsli onlar bacı qardaş olmayıblar. Onlar olublar, sevgili olublar. Onun adını dəyişib ediblər Kəmalə. Mənim adım, yəni ki, o Kərəmin adını qoyulub. O Qaçaq Kərəmin adına. Çünki Qazaxda Kərəm adları çoxdur. Çoxdur. Yəni adınız elə oradan gəlir, Əsli və Kərəmdən. Bəli. İndi biz sizinlə də söhbət edirik, Kərəm müəllim. Mən artıq 2 ildən çoxdur ki, sizi tanıyıram da kollektivdə. Çox sakit, təmkinli bir yəni görkəminiz, xarakteriniz var. Mənə maraqlıdır ki, ümumiyyətlə aktyor taleyi yaşayan bir insan kimi heç olubmu ki, belə bir haykırmaq istəyəsiniz? Təbii ki, olub, əlbəttə olub. İndi bəzi həyatda məqamlar olur ki, insan hayqırmaq, insan üsyan eləmək istəyir. Olur elə hallar, amma hər bir kəs, əgər biz insanıqsa, özümüzü toparlamaq bacarmalıyıq. Və məndə bir xüsusiyyət var ki, bəlkə də yaxşı cəhətdir, mən özümü yığa bilirəm. Yəni ki, özümü toparlaya bilirəm. Çətin olur amma. Çox çətin olur, bəli. Sonra o neçə günlər mən həmin o hayqıracağım hadisə varmışsa, onun mən həftələrlə diyaloğunu öz-özümdə keçirəm, öz-özümdə araşdırıram, eləyirəm, özümü sonradan yavaş-yavaş həmin hadisəni unuduram, gedir. Belə bir şey olur məndə. Siz, mən bildiyim qədərilə, kamera teatrının aktyoru olmuşsunuz. Və bayaq elə biz sizdən əvvəl Leyli xanımla da söhbət eləyəndə Ceyran xanımla çox ürək dolusu danışdı, İrina Perlovanı xatırladı. Yəni belə deyək, bir məktəb keçmişsiniz. Təbii, əlbəttə. Və belə bir deyim var ki, el elə sığmır, ev-evə sığmır da belə bir söz, el elə sığar, ev-evə sığmaz. Amma teatr içində oldu və belə deyək də, Gənc Tamaşaçılar Teatrı o vaxtı bağlanan kamera teatrına qucaq açdı. Özünüzü necə hiss edirsiniz ümumiyyətlə bu illər ərzində? Kamera teatrını xatırlayarkən itirdikləriniz çox oldu, qazandıqlarınız çox oldu. Yox, belə deyim də sizə Samirə xanım. İtirdiyim oldu təbii ki. Yəni biz itirdik kamera teatrını. Yəni kamera teatrının özünün bir dəsti xətti, özünün bir yolu vardı. Özünün repertuar seçimi vardı. Yəni özünün bir həyat tərzi vardı teatrın. Orada Cənnət xanımın nəfəsi var idi, orada İrina Perlova rəhmətli, İrina xanımın əməli var idi, işləri var idi və biz onu itirdik. Amma bura gəlməklə, belə deyək də, mən burada yeni bir iş yeri qazandım. Yeni dostlar qazandım, yeni kollektiv qazandım, yeni repertuar qazandım. Yəni ki, belə mənim üçün bir çətin olmadı bu keçid. Çünki burada aktyorların əksəriyyətini tanıyırdıq, dostlarım idi, tanışlarım idi. Hətta bir yerdə oxuduqlarınız da var. Hətta bir yerdə oxuduqlarım aktyorlar var burada təbii ki. Yəni mən bir yerə gəlmədim, mən elə düşündüm. Amma kamera teatrı bizim üçün başqa bir aləm idi də. O teatrın öz qaydası, qanunu var idi. Bəlkə Kərəm müəllim, o vaxtı indi keçid dövrü idi, çətin müharibə dövrü idi. Bəlkə o çətinliklərdən sizin də gənclik illəriniz idi ki, ora toplaşırdınız. Məsələn, elə olub ki, mən eşitdiyimə görə gecələr də evə getməyə imkan olmurdu, məşqlərdən. Bəlkə bu keçmişin nostalgiyası idi. Bəlkə indidən baxanda yox, mən belə deyək də, biz o vaxtlar təzə enerji, təzə teatr, biz institutun 2-ci kursunda oxuyurduq, Cənnət xanım bu kamera teatrını açdı və biz tələbə ola artıq biz teatrda işləyirdik. Həmin üstədə tələbə kimi, həm də ki, teatr aktörü kimi işləyirdik. Biz festivallara gedirdik, beynəlxalq festivallara. Tələbə kimi, teatr aktörü kimi.
Yəni o bizim üçün böyük bir fərəh idi, böyük bir sevinc idi ki, biz dünyanı gəzirik. Və sonra bu adət-ənənə kamera teatrının əmiş oldu. Teatr ildə 3 dəfə, 4 dəfə gedirdi xarici festivallara, qastrollara gedirdi. Yəni belə çox artıq Rusiyada, Türkiyədə, İranda bizim teatrı qəbul edirlər, tanıyırdılar. Amma qaldı ki, bizim o işləməyimiz, yəni ki, biz o vaxtlar təzə idik deyəm, teatrın inkişafı üçün, teatrın yaşaması üçün həm bizim özümüz həvəsimiz, istəyimiz nəsə eləyək deyə biz çalışırdıq. Gecə-gündüz çalışırdıq. Həm tələbə idik, həm hərədə özünü təsdiq eləmək istəyirdik ki, hərədə bir nəsə yiyələnək. Bu baxımdan kamera teatrı mənim üçün həmişə önəmli olub. Yəni bu gənclik nostalgiyası hesab eləmək olmaz. Yox. Elə nostalgiya, həyatımızda ümumiyyətlə hər bir şeydə nostalji hisslər var. Həyatımızda, ya işimizdə, ya evimizdə, ya ailəmizdə. Təbii ki, indi biz düşündükcən o nostalgiyadan qaçmaq istəyirsən. Çünki adam düşündükcən adam bilə bilir ki, o qapanırsan nəyəsə, oradan o qapanmadan qaçmaq istəyirsən. O təbii ki, nostalgiyadan gərək orada yaşamayasan. Həyata gərək yeni bir gözlə baxasan, gələcəyə baxasan. Kərim müəllim, səhnədə ifa etmək, obraz canlandırmaq bir növ həm də tamaşaçını aldatmaqdır. Mən bilirəm ki, siz çox, indi o mövzuya toxunacam müəyyən məqamda, çox çətin həyat keçirtmişsiniz və hətta ailə üzvləriniz xəstə olanda belə, ağır xəstəlik olanda belə siz səhnəyə çıxıb güldürməli olmusunuz. Mən bunu əslində sizin müsahibənizdə oxuyanda düşündüm bir anlıq öz-özümə ki, bu bir insanın özünə xəyanətidir, yoxsa sənətə olan məhəbbətidir? Mən sizə bir söz deyim də Samirə xanım. Düzdür, həyatımızda hər bir kəsin həyatında Allah hər bir kəsə gözəl günlər qismət eləsin. O həyatda çətinlik çəkmişəm də təbii ki, onu hamı bilir, tanışlar, dostlar bilirlər. Amma teatr, sənət elə bir şeydir ki, gələn tamaşaçı sənin nə problemin var, evində nə işin var, onu maraqlandırmır. Tamaşaçı gəlir, bilet alır tamaşaya baxmağa. Sən məcbursan tamaşa oynayasan və məcbursan tamaşaçını aldatmayasan. Mən öz boynuma deyirəm, mən tamaşa oynayanda tamaşaçını aldatmağa çalışmıram. Mən olduğum obrazın həyatını yaşayıram. Onlara göstərirəm, hər bir obrazın. Yəni tamaşaçı təbii gəlir ki, hansısa bir başqa bir həyata baxır, başqa bir dünyaya baxır, başqa bir obraza baxır. Bir var mən nəsə aldadım, yalandan hansı hisslərimlə oynayım. Bir də var ki, həqiqi hisslərlə. Əgər mən rolu öyrənmişəmsə, rolu dərindən mənimsəmişəmsə, deməli mən tamaşaçını aldada bilmərəm. Çünki tamaşaçı hər bir şeyi görür. Görür, doğru. Hər bir şeyi görür. Tamaşaçı aktyorun boynun arxasında görür ki, aktyor oynayır ya oynamır. Düzdür ya düzgün deyil. Tamaşaçı gözü tərəzidir. Ona görə mən o problemlər içində dolanda həmişə çalışmışam ki, tamaşaçını aldatmayım. Düzdür, içimdə çəkirsən, əlbəttə o problemi çəkirsən, yaşayırsan gecə-gündüz. Amma o demək deyil ki, mən aktyoram, mən sənətim budur. Bu mən heç bir xəyanət eləmirəm heç kəsə. Bu mənim peşəmdir. Bu mənim sənətimdir, bu mənim sevdiyim, vurulduğum bir sənətdir. Kərim müəllim, ümumiyyətlə sənətin peşəkarı olmaq məsələsi var. Bax, indi siz deyirsiniz, mən aktyoram, mən sizə çox gözəl başa düşürəm. Ancaq mənə maraqlıdır, aktyor olmaq çətindir, bax, bu yaşdan baxanda, yoxsa peşəkar olandan sonra hər şey rahatdır insan üçün? Yox. Aktyor olmaq həqiqətən çətindir. Bu, indi də çətindir? İndi də çətindir. Çox çətin şeydir, çox çətin sənətdir. Allah'ın olsun. Çünki bir var həvəs, bir var sevgi. Əgər sevirsənsə sənətini, mütləq nəsə əldə edəcəksən. Əgər həvəs varsa, həvəs bugün var, sabah yoxdur. Həvəs yox. Əgər mən sənətimi sevirəmsə, buna dərindən bağlıyamsa və Allah Taala vergisi varsa və bu işlə mən ciddi məşğul oluramsa, bu mənim üçün bir peşədir, bir sevdiyim işdir.
təbii ki. Çox bildiyimə görə çox çətin bir həyat, ümumiyyətlə bir kişinin yaşaya biləcəyi həyatın çətin, yəni həyat yaşamısınız, müəyyən çətinlikləriniz olub və Müşfiq Elmanoğlu'nun 35 ildən sonra tamaşası ilə dünən bu səhnədə ifa olundu. Orada da tənha qızından ayrı düşmüsünüz. Siz həyatda qızınızla bir yerdə yaşayırsınız, nəvəniz də var, səhv etmirəmsə. Yəni xoşbəxt bir ailəsi də var. Amma səhnədə də tənha bir qocanı, yəni tənha qocanı deyəndə tənha bir kişinin obrazını canlandırırsınız. Ümumiyyətlə, asan oldu o rolu ifa etmək. Çünki mən bildiyimə görə tamaşaçılar sizi və mediada da tanıdığım insanlar var ki, sizi o rolda çox sevirlər. Nə bilim, valla, mən belə deyək də, mən obraz oynayanda elə onu deyək də, bəs Müşfiqin tamaşasında, 35 ildən sonra, mən onu oynayanda obrazı düşünmürəm ki, o mənim həyatımdır. Heç onu düşünməmişəm. Bax, siz sual verdiniz, ona görə birdən dayandım, baxdım ki, bəs doğrudan mı? Mən düşünməmişəm ki, mənim həyatımdır. Yox, heç mən onu düşünmürəm. Mən sadəcə olaraq o Kazimir Kantın yaşadığı həyatı düşünürəm. Çünki onun o düşdüyü vəziyyət, o təkliyi, onun egoistliyi, onun zamanında qədri bilməməzliyi və ailədən uzaq düşməsi və sonradan bunu peşmanlığı. Mən sadəcə onu oynamışam. Yəni, bunun mənim həyatımla, mənim ailəmlə, mənim öz içimlə bir əlaqəsi yoxdur. Çalışmışam ki, düşünməmişəm, heç o haqda düşünməmişəm. Kərim müəllim, uzun illərdə, indi özünüz bayaq dediniz, uzun kamera teatrından bəri yol gəlirsiniz və rollarınız çox sayılı olubdur, müxtəlif olubdur, indi də var. Bəzən bir əsəri oxuyuruq, bir romanı oxuyuruq və 20 ildən, 10 ildən sonra ona qaydanda, mənim özümdə də olur, oxuyuram, fikirləşirəm ki, yox, o dövrdə oxuyanda heç mən bu hissləri yaşamamışdım, bunları görməmişdim, bunları dərk etməmişdim. Bu mənada mənim üçün çox maraqlıdır. Siz keçmiş rollarınıza baxanda nə düşünürsünüz, nə fikirləşirsiniz? Bunu belə oynayardım və yaxud belə yaxşı oynamışam, indi daha pis oynayardım deyirsiniz heç? O hisslər indi də var bu dəqiqə. Çoxdan oynadığımız tamaşalar, mən bəzən oynayıram tamaşada, hansı uzun müddətlə, Şeyx Sənan deyək, ya Aydın tamaşası deyək. Uzun tamaşalar, hansı ki, uzun müddət oynamışam. Bu tamaşaları mən getdikcə təkmilləşdirmişəm. Mən baxmışam, mən tez oynayanda belə oynamırdım, indi nəsə başqa əlavələr eləmək lazımdır. Çünki artıq obraz böyüyür və obraz böyüməkdən al, mən özüm də böyüyürüm obrazla bərabər. Mən dünya görüşüm, həyat təcrübəm, obraza fərqli baxışım var. Artıq obraz da böyüyür. Təbii olaraq. Çünki eyni vəziyyətdə saxlamaq mümkün deyil. Bəs oynaya bilmədiyiniz rollar hansılar ki, belə deyək də, quş kimi uçub gedibdir, artıq geri qaytarmaq mümkün deyil. Yox, valla, məndə elə bir şey olub ki, bütün rollarımı oynamışam axıra qədər. Yəni, oynamışam, belə uçub gedən yoxdur. Qocaltmısınız rollar. Amma məndə var ki, mən çox istəyərdim ki, o obraz üçün həmişə darıxmışam. İndi təbii ki, mənim yaşım deyil. Cənnət xanım quruluşunda var idi bizdə, kamera teatrında, Skapenik əleyhləri. Malyerin əsəri idi. Çox gözəl tamaşa idi, çox qəşəng. Orada hansı obraz? Orada Silvestr obraz var idi. Şeydi də, bu ağanın nökərini oynayırdım. Orada Şövqü ilə mən oynuyordum. Şövqü Skapeni oynayırdı, mən də Silvestr oynadım. İkimiz də ayrı-ayrı ağaların nökərləri idi. Çox gözəl tamaşa. Tamaşa başdan ayağa rəqslər, bal rəqsləri, tarantella rəqsləri, belə rəqslərinə qurulmuş. Komediya gözəl əsəridir. Mən bəzən o rol üçün darıxıram ki, heyf, o tamaşanı biz çox oynamadıq. Yəni o tamaşa kamera teatrında olarkən artıq biz orada tamaşa oynanılmadı. Az oynadıq. Onu çox istəyərdim oynayaq. Mən bayaqlarsa bu sualı demək, sizdən əvvəlki müsahibimə də verdim. Çünki sizinlə eyni teatrdan, eyni ocaqdan gələn insan idi. İndi adını demirəm ki, tamaşaçılarımız üçün maraqlı qalsın. Sualı sizə də vermək istəyirəm. Düzdür, siz Cənnət xanımdan bəhs elədiniz. Amma Cənnət xanım doğrudan da böyük sənətkardır, böyük rejissordur, böyük ədəbiyyatşünasdır həm də. Yəni, çünki biz onunla da həmsöhbət olmuşuq. Böyük insandır, sözün hər mənasında. Bu mənada bilmək istəyirəm ki, bax, sizin ilk qədəm qoyduğunuz gündən tanıdığınız Cənnət xanım, ümumiyyətlə Cənnət xanım sizin üçün kim idi? Cənnət xanımı, Cənnət Səlimovanı necə xarakterizə edə bilərsiniz? Cənnət xanım mənim üçün bir dünyadır. Mənim elə bil ki, bu sənətdə
bir mayakımdır. Mən, yəni ki, bir var öz zəhmətim öz yerində, amma o zəhmətə qol qanat verən, o zəhməti yönləndirən, məni, yəni bu nə dərəcəyə çatmışamsa, o dərəcəyə gətirən Cənnət xanım olub. Çünki o bizə teatr aşılayıb, o bizə aktyorluq sənətini öyrədib, o bizə səhnədə nəfəs almağı öyrədib, yerişi öyrədib, duruşu öyrədib, səhnədə mədəniyyəti öyrədib, insanlara qarşı mədəniyyəti öyrədib. Cənnət xanım mənim üçün həm anadır, həm pedaqoqdur, həm böyük bir şəxsiyyətdir. Cənnət xanım mənim üçün hər şeydir. Tam səmimi sözümdür. Amma Cənnət xanımdan başqa, əlavə başqa rejissorlarla da işlədiniz. Təbii ki, mən ümumiyyətlə belə deyim sizə də Samirə xanım, mən hər bir rejissora çox böyük hörmətim var. Hər bir kəslə də çox ürəklə, həvəslə işləyirəm. Bəhram Osmanov olsun, ya Vaqif müəllim, Əsədov rəhmətli, ya Nicat Kazımovun tamaşalarında varam, oynayıram indi də. Yəni ürəklə oynayıram, həvəslə oynayıram. Amma sadəcə bir pedaqoq kimi, bir müəllim kimi məni yetişdirəndən danışıram. Məni teatrın sehrini öyrədən insandan danışıram. Çünki Cənnət xanım mənim üçün nə olub? Cənnət xanım artıq bizi başqa rejissorlara gətirənə qədər o bizi hazırlayıb. Bir aktyor kimi, bir sənətçi kimi. Ona görə mənim üçün Cənnət xanım hər şeydir. Tam ciddi sözümdür. Bəli. Yox, mən elə məhz Cənnət xanımı doğrudan da fərqli tələbələrindən mi deyim, aktyorlarından mı deyim, fərqli fikirlər eşitməyə çalışıram. Görürəm ki, hamı eyni fikri səsləndirir. Həm ana, həm müəllim, həm ustad. Çünki o bizim ailəmiz olub. O teatr, kamera teatrı. İndi görməmişsiniz, siz o vaxtlar olmamışsınız. O görsəydiniz, indi mən bəlkə bir sual verməzdim. O yığıcan bir teatr idi. 100 nəfərlik zalı var idi. 100 nəfərlik zalı vardı. Bundan biraz böyük səhnəsi var idi. Qrim otaqları bizdə kardonla bölmüşdük, kardon, arqadan pərdələr çəkmişdik, güzgülərimiz, bax elə bir teatr idi. Yəni ki, hər şey sənət üçün idi. Biz həm səhnə qururduq, həm özümüzü qrim eləyirdik, həm yükümüzü daşıyırdıq, həm təmizləyirdik, həm yığıb yığışdırırdıq, hamısını özümüz eləyirdik. Yəni o bir ailə idi. O qədər sevgi var idi ki, uşaqlarda bir-birinə, teatra, rəhbərliyə. Bu ailənin içində, ailə necə mənim üçün pis ola bilər? Bax, belə bir şey idi. Doğma bir ailə. Kardondan ara kəsmələrlə, özünüzü qrimləməklə həm də xoşbəxt idiniz. Qrim otaqları, qəşəng qrim otaqları yaratmışıq. Qabağında pərdələr, sonra deməli, başlı içəli güzgülər. Və həm də xoşbəxt idiniz. Həm də çox xoşbəxt. Çünki teatr var. Çünki biz gəzirdik dünyanı. Biz festivallara gelirdik. Teatrını artıq Avropada tanıyırlar, İranda tanıyırlar, Türkiyədə tanıyırlar. Biz gəzirdik, beynəlxalq festivallara gedirdik. Ümumiyyətlə, Kərəm müəllim, aktyor xoşbəxtliyi var. Əlbəttə var. Nə ilə ifadə edə bilərsiniz? Aktyorun xoşbəxtliyi. Oynadığım rollarla, tamaşaçı alqışı ilə. Kənarda aktyoram deyəndə cəmaatın gözündə başqa bir baxış yaradır adamda. Mən gedirəm rayonuna, deyirlər ki, ya bu aktyordur. Ya tanımayan deyirsən ki, deyirlər, bu filan kəsdə aktyordur. Təbii ki, indi ya da hansısa bir idarəyə gedirəm, nəsə danışırlar, deyirəm ki, belə-belə də aktyoram. Artıq münasibət dəyişir. Tamamilə dəyişir. Artıq qabağımdakı sərt adam görürəm ki, başqa gözlə baxır. Olub başıma belə bir iş gəlib. Bu yaxınlarda, bu yayda bir iş görürdüm evdə. İcradan gəlmişdilər. Gəliblər ki, yox, dedilər, gəl icra başçısının yanına. Nümayəndəliyin yanına gəl. Başçısının qəsəbə nümayəndəliyi. Getdim yanına, mən müəllim, siz, ay kişi, gedin, bura gedin, işini görsün müəllim. Bax, belə bir şey var. Mən cəmiyyətimizin aktyora hörməti, münasibəti olduğu kimi qalıb, belə deyək də. Əlbəttə qalıb. Biz indi danışırıq bayaqdandan Kərəm müəllim, amma yəqin ki, mənlə razılaşarsınız. Özümü də qatıram, çünki mən özüm də insanam. Siz də, biz də, yəni ömür gedir. Biz istəsək də, istəməsək də yaş irəliləyir və misal üçün mən 10 il bundan əvvəlkinə baxanda görürəm ki, əvvəlki adam deyiləm. Bu mənada yəqin ki, siz də eynisini düşürərsiniz. Düzdür, hər bir insanın ürəyi uşaqdır, uşaq kimi qalır. Təbii ki. Amma mənə maraqlıdır ki, ümumiyyətlə, yaşınızın bu çağında yaşlanmaqdan qorxursunuz. Xeyr. Bu Allah Taala da tərəfindən gələn bir... Siz aktyorsunuz, səhnəyə çıxırsınız. Nə olsun, onun da bir gözəlliyi var. Mən oynayıb, qoca rollar oynayayım, heç olmaz. Mən cavan oynaya bilmərəm ki, hər şeyini mən oynamışam onları. O proses məndən keçib gedib. Orta yaşım keçib gedib. İndi mən 60 yaşın içindəyəm. İndi mənə lazım belə rollar oynamaq.
Çünki bu da lazımdır axı. Mən nə vaxta qədər gözümü yumduğum kimi yox, mənim 25 yaşım var, mən 60 yaşında gəlmə 25 yaşında olan oynayım. Onu gərək ağıllı adam onu eləməz axı. Qocalmaq özü təbii bir prosesdir. Mən qocalmaqla fəxr edirəm. Yəni sağlam qocalaq, dürüst qocalaq, təmiz qocalaq, ətrafımız sağlam olsun. Elə qocalmaq çox böyük gözəl şeydir. Həm də mən biraz özümə də fikir verirəm, yeməyimə fikir verirəm, içməyimə fikir verirəm, hərəkətlərimə fikir verirəm. Yəni uşaqlar bilirlər, mən bəzi idman hərəkətlər eləyirəm, bu mənim həyat tərzimdir. Mən gərək bunu deməzdim, amma dedim, bunu etiraf elədim. Bunu etiraf elədim. Mən neçə illərdir, bax elə, mənim özüm rejimim var. Mən o rejimdəyəm. Ümumiyyətlə, aktyor formada qalmalıdır, razılaşırsınız, kökəlmək. Mən onu hamıya məsləhət edirəm ki, aktyorsənsə, gərək aktyorda bu qarın olmasın, aktyor gərək gümrah olsun, qaməti düz olsun, qaməti gözəl olsun, hər şey möhkəm olasın gərək. Amma Kərəm müəllim, siz bax dediniz ki, mən rolları oynamışam, amma mən inanmıram. Ola bilməz ki, xiffətini çəkdiyiniz rollarınız olmasın. İndi Hamlet olmasa da klişələşdirməyək. Amma hansısa obraz özü Shakespeare-dəndir. Mən əminəm ki, sizin... Yox, mən də belə bir şey var. Gəlin belə bir şeylər də. Bu da bir, indi axırda bir etiraf eləyəcəm. Yəqin ki, nəsə ağlıma gələr. Amma bu da bir etiraf olsun ki, mən heç vaxt hansı nərs oynayacağımı dilə gətirməkdən qorxuram. Arzunun dilə gəlib reallaşmayacağından. Ondan qorxuram. Həm də ki, o yükün altına girməkdən qorxuram. Mən də indi də beləyəm. Mən hansı bir obraz rol veriləndə mən çox tərəddüd eləyirəm. Mən düşünürəm, həftələrlə, aylarla belə işləyirəm ki, mən bunun ötəsindən gələ bilir. Bu mənim olacaq ya yox. Çünki rol üzərində o muncuğu iğniyə sapan kimi gərək, sapa düzən kimi gərək düzəsən. Hamısı gərək bəzək gözəl alınsın. Nətəri gəldi düzmək olmaz. Gərək çox düşünəsən. Onda hər şey əldə eləmək olur. Çünki mən ona görə nə isə deyim, mən bu obrazı oynamaq istəyərdim, amma onu mən deyə bilmirəm. Onu deyə bilmirəm. Mən onu deməkdən qorxuram. Kərəm müəllim, təbii ki, hər bir aktyorun arzusu var ki, açıq klassik obrazlar oynasın, qəşəng oynasın. Amma oynamışam da. Mən keçmiş zamanda nəzərdə tuturam ki, artıq onları oynaya bilməzsiniz. Yox, mən belə deyim. Mən tələbə vaxtı ikən, elə bu tələbə vaxtından da bu vaxta qədər həmişə mən heç oğul oynamamışam. Oğul oynamamışam. Mən həmişə ata olmuşam, baba olmuşam. Çünki mən qrupda oxuyanda hamıdan böyüydüm. Mən üstə biraz gec girmişdim. Onda sizə Dədə Kərəm də deyə bilərik. Uşaqlar mən dədə deyirlər, bəli uşaqlar. Mən Texnikumda oxumuşam, Mədən Maarif Texnikumunda, institutə qədər. Oranı bitirdim, Qazax teatrında işlədim 4-5 ay. Oradan gəldim, artıq davam eləmək üçün aktyorluq fakültəsinə girdim. O vaxtda qəbul oldum, inşallah Cənnət xanım müəllim oldum və yolumuz bu vaxtdan davam elədi. Sizcə Cənnət xanım sizin qarşınıza çıxmasaydı? Bəlkə də belə olmayacaqdı. Bəlkə də başqa cür olacaqdı. Bəlkə də ümumiyyətlə Cənnət xanım o kamera teatrını yaratmasaydı, bəlkə onda bizim hərəmiz pərən-pərən bir tərəfdə olacaqdı. Bəlkə heç bir kimsə aktyor olmayacaqdı. Bax, belə bir şey var. Bu da bir taledir, bu da bir qismətdir. Aha. Kərəm müəllim, əslində mən bu şəxsi mövzulara toxunmağı xoşlamıram, amma əgər siz yaradıcı insansınızsa, ictimai fiqursunuzsa, sizin həyatınızda baş verənlər sizin özünüzə təsir eləyirsə, müəyyən mənada fikirləşirəm ki, toxunmaq olar müəyyən çərçivələr daxilində. Ona görə də mən bilirəm ki, sizin həyatınızda çox faciəvi bir məqam olub, həyat yoldaşınızı itirmişsiniz çox erkən yaşda və qızınızı tək böyütmüsünüz. Bunun aktyor tərəfi mənim üçün maraqlıdır ki, o cür ağır xəstəlik, o cür böyük itki və tək başına qalmaq bir aktyor kimi, ümumiyyətlə mən əminəm ki, sizin həyatınızın çətin dönəmi oldu. Sizi nə qaldırdı ayağa, nə sizə dəstək oldu? Kollektiv, müəllim, rollar? Kollektiv, kamera teatrı. O zaman kamera teatrıydı. Hə, o zaman kamera teatrıydı və o vaxtları mən həmişə bu suallardan qaçmışam. Həyatdır da, həyatda adama başına hər iş gəlir.
O da mən həmişə bu suallardan qaçmışam, açıq deyim də. Mən mətbuatda da, müsahibələrimdə də baxıram ki, hər kəs məni bu tərəfdən sual verir. Mən qaçıram ondan. Çünki mən bəzi duyğular var, bəzi hisslər var, nostalji hisslər var ki, mən oradan uzaqlaşıram. Ki, mən orada ilişib qalmayım. Məni sadəcə həyatda tutub saxlayan bir övladım, bir də kamera teatrı, mənim kollektivim. Ümumiyyətlə teatr. Teatr. Ümumiyyətlə teatr. Teatrın ümumiyyətlə Kərəm müəllim o gücü var ki, bax insanı xəstə halında, tutaq ki, hansısa pis vəziyyətində, məsələn aktyor var ki, deyir ki, 40 dərəcə qızdırmam vardı, çıxdım səhnəyə. Doğrudan da o 40 dərəcə qızdırma ilə oynamaq, ifa etmək mümkündür. Belə bir söz deyim. Səhnənin bir sehri var. Var o sehir. Var. Vallah var. Vallah doğrudan var. Bəlkə mən düşünürəm ki, nə qədər qanın qara da olsa, nə qədər qızdırman olsa da, nə qədər keyfin olmasa da, səhnəyə ki addım atırsan, hər şey elə bir ki, tamamilə başqa bir aləmə düşürsən. Hər şey unudulur. Tamamilə unudulur. Amma keçirsən kulisə, düşürsən həmin vəziyyətə. Yəni səhnədə belə bir sehr var, belə bir sir var. Mən özüm deyirəm də, o boyda həyat yaşadım, amma mən səhnədə, heç vaxt bildirməmişəm ki, mənim problemim var. Hələ mən heç vaxt kamera teatrının aktyorları da bilmirdim mənim nə problemim var. Heç kəsə demirdim mən. Mən onun içində tək çəkirdim. Tək çəkirdim içimdə. Rəhmətli yoldaşım da bilmirdi ki, onun nə problemi var. Mən düz 8 il yarım mən o problemlə yaşadım. İçimdə özüm çəkə. Bəzən asil oldum, sonra bəzən dedim, ey Allah, niyə mən, niyə bu, niyə belə? Amma görünür ki, bu qismətdir, taledir, nə bilim, elə bir şey var ki, bu bizdən asılı olan şeylər deyil. Kərəm, övladınızın və yaxud da nəvənizin bu sahədə olmağını heç istəmisiniz? Övladımda çox böyük həvəs var. Çox böyük həvəs var. Mən onun aktrisalığını görmüşəm. Görmüsünüz. Bəli. Genetik keçib. O da Mədəni Maarif Texnikum, indiki humanitar kollec deyirlər, oranı bitirdi. Və o məni dəvət edir demişəm, müəllimələri var. Onlar kurs işi görəndə məni dəvət edirlər. Mən də aktyorlarını aparırdım. Və onların bir sonra baxırdım belə. Sonra onların İlyas Əfəndiyevin Billur Sarayda tamaşasını qurdular. Böyük bir sönü, diplom işi kimi. Onda getdim, baxdım, dedim, ay səni Genetika. Keçib. Çox gözəl aktrisa olardı. Amma onun özü də istəmədi. Özü də istəmədi, hə. Siz istəyirsiniz? Amma istəmədi, yox, istəməzdi. Niyə Kərəm müəllim? Bax, mən çox yox, vallahi olardı. Mən aktrisa olarım, mən böyük hörmətim var. Sadəcə olaraq qadın gərək əzabı çəkməsində, teatr aktrisalı olmaq əzab çəkməkdir. Çox çətin. Yəni bunun əzab tərəfini vurğulayırsınız. Ya baxın bizim aktrisalar nə qədər əzab çəkirlər, nə qədər işgəncələr görürlər. Pis mənada demirəm. Yəni sənətdə bu əzab var, səfərlər var, getmələr var, məişət var, ailə var. Hamısı qarışır bir-birinə, onda olur kaşa. Ona görə deyirəm ki, bu mən pis baxmaram. Döşəyir ki, olmaq istəyərəm, mən deyərdim. Dəstək olardınız. Hə, dəstək olardım. Amma özü istəmədi. Özü baxdım ki, özü sevmədi onu. ATV kanalında işləyirdi. Orada işlədi. Sonra ailə qurdu. Allah xoşbəxt eləsin. Allah. Kərəm müəllim, indi hazırda teatrda Nicat Kazımovun quruluşunda Şahnamə, Şah Abbas Namə tamaşasının məşqləri gedir. Kifayət qədər də uğurlu məşqlərdir, düzdür, əziyyətlidir. Maşallah. Necə gedir məşqlər? Biraz istəyirəm tamaşadan danışasınız. Mən Nicatla işləmə, mən öz zövq verir. Açıq deyim. Siz Leyli Məcnun tamaşasında da oynamışam, Qağayıda oynamışam. Şahzadə Xəzərin nağılı tamaşası var idi. Yəni siz onu görmədiniz. Görməmişəm. Görmədim. Orada Nicatla dublyoruq, Leyli Məcnunda dublyoruq. Düz o mənim dublyorumdur. Ehtiyat eləmirsiniz rejissorlardan? Xeyr, o mənim canım ciyər qardaşımdır, özünə demişəm də, rejissor işi var, aktyorun işi. Elə deyil qardaş. Ona görə deyirəm ki, Şahnamə qəşəng bir əsərdir, gözəl bir əsərdir. Bizim tarixin bir qoludur, bir qol yox, böyük bir qoludur. Səfəvilər dövlətinin davamçısı Şah Abbasın həyatından bəhs eləyən əsər və mən orada da Şah Abbasın gənclik dövründə Qan qoxusu bölümündə vəzir oynayıram. Seyid Mirhəmid ağa. Çox qəşəng obrazdır, çox sevirəm. Özüm də işimdən ləzzət alıram. Həqiqətən. Mən elə Qağayıda oynadığım obraz mənim ən sevdiyim obrazdır. Sorin.
Sonra oynadığım obraz olub Leyli Məcnun'da Aksitan, Məcnun atası. Yəni çox sevdim obrazda. Orada mənim içim var, qaynayıram əlli başlı. O Füzulinin o fəlsəfəsi, şərq fəlsəfəsi. Çox gözəldir, çox əladır. Mən bütün obrazlarımı çox sevirəm Samira xanım. Hə, elə onu bilmək istəyirəm. Çox sevirəm. Hər birini, çünki hər birinə bir əzab əziyyət çəkmişəm. Hər birini ürək qoyuram. Bir mən yox, mən ikə çıxmasın, belə bütün aktyorlar elədi. Amma fərdiyyətdən söhbət gedəndə, bəli, fərdi özünüz. Mən özüm gecə-gündüz bəzən yatmıram, düşünürəm, avtobusda, evdə, yatanda, duranda, hər yerdə düşünürsən, axtarırsan, tapırsan, oynayırsan öz-özünə. Bəzən elə vaxt olub ki, avtobusda otururam, görürəm ki, o dağımdan nəsə deyirəm, görürəm kimsə mənə baxır. Deyirəm, ay Allah, biabır oldu. Metroda gedirik, bir də qızımla gəzməyə gedirik, yanıram metroda, oturur məndən, görürəm məni vurdu belə, deyirəm, qızım, deyir, papa, deyir, nəsə deyirsən? Deyirəm, hə qızım, düzəldərəm indi. Yəni ki, oynayıram öz-özümə, düşünürəm. Yəni ki, hər an, hər bir aktyor elədi. O aktyor ki, əgər o aktyor ki, dəftər aparıb atır evə, düşünmür, gələndə məşqə dəftər açıb oradan oxuyursa, deməli o həvəskardır, aktyor deyil. Peşəsini sevmir. Peşəkar adam gərək gecə-gündüz bu sənətlə yaşasın, bu sənəti sevsin və obrazını öyrənsin. Obraz həyatdır. Mən ona görə dedim, tamaşaçını aldatmaq olmaz. Tamaşaçı hər şeyi görür. Pisi də, yaxşını da görür. Ona görə gərək buradan yuxarı işin olmasın. Hamısı buradan və buradan gəlsin. Təbii ki, baş işləsin. O olanda, onda olur sənət. Ümumiyyətlə, Kərəm müəllim, peşəkar aktyor kimi bir obrazın üzərində hansı iş prinsipləriniz var? Misal üçün, tutaq ki, indi Seyid Mirhəmid obrazı, tarixi bir obrazdır. Tarixə müraciət edirsinizmi? Təbii. Mən ya internetlə baxıram, oxuyuram o dövrün adamlarını və yaxud da ki, mən ədəbiyyatlar tapıram özüm üçün. Təbii ki, internetlə ədəbiyyat tapmaq daha asandır. O dövrün baxıram geyimlərinə, o dövrün ədəb ərkanlarına, mənim oynadığım obraz nə yaşdadır, kimdir, bunun münasibəti, bunun səsi, bunun danışıq tərzi, bunun davranışı, bunun mülayimliyi, bunun əgər bu adam kələkbazdır, bu adam səmimidir, hamısını axtaraq tapmaq lazım. Belə adamların bəzi materiallara baxıram, oradan öyrəndirəm ki, yəni material deyəndə görüntü ilə yox. Yazılı. Yazılı materiallara baxıram. Çünki o bagaj yığılmasa, onu xərcləmək mümkün deyil. Bəs Şahnamədən elə söz düşmüşkən sonuncu sualımı da verim Kərəm müəllim. Buyurun, buyurun. Şahnamədə deməli o qan qoxusu bölümündə Seyid Mirhəmid Şah Abbasın həm arkadaşıdır, belə deyək də, həm məsləkdaşıdır. Həm dayə olub ona. Həm də belə deyək də arxasında daş saxlayan. Ümumiyyətlə kimdir Mirhəmid ağa orada? Elə Mirhəmid ağa dediyiniz bütün hər bir kəsdir Mirhəmid ağa. Mirhəmid ağa onun böyüdən, onu o yaşa qədər gətirən, onun məsləhətçisi, onun arxası, onun dayağı və onun məsləkdaşı olub. Ona məsləhət verən o olub. Belə bir insandır. Çünki bu adam ağıllı adamdır. Çünki bu adam dövlət idarəçiliyində bilavasitə yolu olan, xətti olan bir insan olub. Bəli. Çox sağ olun Kərəm müəllim, təşəkkür edirik. Siz də sağ olun. Gəldiniz, məni biraz sıxışdırdınız. Bilirsiniz ki, bizim yəqin ki, izləmişsiniz, izləməmişsinizsə izləmişim, təbii ki, əlbəttə izləmişim. Bilirsiniz ki, bizim layihənin adına uyğun olaraq, etiraf olaraq biz bunu belə planlaşdırmışıq ki, verilişdən sonra, yəni sonunda mən indi mikrofonu çıxardıb gedəcəm. Siz və kamera təkbətək qalacaqsınız. Ürəyiniz istəyən bir etirafı sənətlə bağlı, həyatla bağlı, laf elə bax bizim bu verilişimizlə bağlı etiraf edə bilərsiniz. Təşəkkür edirəm Kərəm müəllim. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Siz də mənə vaxt ayırdınız, məni dəvət elədiniz. Mənim üçün böyük qürur, böyük bir fəxrdir. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Bir sən qaldın, bir də mən. Nə etiraf eləyim? Etiraf eləmək üçün o qədər həyatımız boyu o qədər şeylər olub ki, elə hər anımız, hər dəqiqəmiz etirafdır.
Amma mən bir etiraf eləyəcəm. Bu məndə həmişə olub, lap gəncliyimdən bu vaxta qədər. Mən həyatda, ya sənətdə, ümumiyyətlə həyatda bir şəxs kimi, bir fərd kimi risk eləməkdən qorxuram. Mən çox qorxuram risk eləməkdən. Hansısa bir sahədə dəxili yoxdur. Bu mənim üçün çox qorxulu bir şeydir. Risk eləmək. Bax, bu qədər.